Və hər zaman bir söz deyirəm. Valideyn o zaman xoşbəxt olur ki, onun evladı xoşbəxt olur. Xalq artisti Mələk xanım Eyyubovanın qızının toyundan küsüb gedən məşhurun kimliyi ortaya çıxıb. Bu barədə Prime Time iddia yayıb. Belə ki, muğam ustadının qızı Nəzrinin özəl günündə televiziya ulduzları Zaur və Günay Baxşəliyevlər yer problemi ilə bağlı məclisi tərk edib. Hətta bu barədə Mələk xanım Eyyubova evdəkilərə salam proqramında üstörtülü şəkildə danışıb. Gəlməyən bir nəfər var idi. Ola bilsin ki, işi olmuşdu. Allah canını sağ etsin. Toya çağırdığın yaxının dostun olur. Biz oğlan qız toyu bir yerdə olduğu halda 500 adam çağırdıq. Cəmi bir masada sənət adamları oldu. Çox az idi. Kimsə küsüb gedib çağırsın məni toya. Deməyəcəm mən harda oturacam. Əksinə ona dəstək olmalıyam. Gedib qapının yanında dayanaram. Məni qarşılayan olmadı, küsüb gedim. Heç vaxt mən getdiyim yerdə ego göstərməmişəm ki, niyə məni gec çağırdınız? Mən gedib küçədə kimisə qarşılaya bilmərəm. Küsüb gedən gəlməyən sağ olsun. Üçüncü toydu, amma ümumiyyətlə az adam çağırmadım. Məclisimdə özümə, qəlbimə, sənətimə yaxın adamları çağırıram. Alim Qasımov xanımıyla gəlin və bəydən də əvvəl gəlmişdi. Alim məndən əvvəl atamla, qardaşımla dost olub.